İsrail-Rusiya aid İl-20 təyyarəsinin vurulması ilə bağlı heç bir məsuliyyət daşımadığını açıqlayıb. İsrail tərəfi baş verənlərə görə rəsmi Dəməşqi İranı və Hizbullahı günahkar bilib. İsrail həmçinin insidentin araşdırılması üçün Rusiyaya bütün vacib informasiyaları təqdim etməyə hazır olduğunu bəyan edib. Rəsmi tələbi eyni zamanda İsrailə aid qırıcıların ötən gecə Suriya silahlı qüvvələrinə aid obyektləri bombaladığını etiraf edib. Xatırladaq ki, Rusiya aid içərisində 15 hərbçinin olduğu təyyarə Suriya hava hücumundan müdafiə sistemləri tərəfindən vurulub. Moskva isə təxribata yol verdiyini iddia edərək, baş verənlərə görə İsraili məsul tutub. Qeyd edək ki, hadisədən sonra İsrail səfiri Rusiya Xarici İşlər Nazirliyinə çağırılıb. Rusiyanın müdafiə naziri Sergey Şoygu isə İsraili həmkarı Avigdor Libermanla telefon əlaqəsi saxlayaraq, məsuliyyətsiz davranışlarının 15 rus əsgərinin ölümünə səbəb olduğunu deyib.